iş karyerasına marketdə satıcı olaraq başlamısan. Mm -hmm. e, və təhsil haqqını ödəmək üçün hətta fəhləbə ilə işləmisən. E, Amerika Birləşmiş Ştatlarının Lincoln Universitetində təhsil almışsan, İsveçrənin Zürix Universitetindən neyro marketing ixtisası üzrə magistr təhsilin var, Şotlandiyanın Glasgow Universitetində psixologiya üzrə təhsil imkanı qazanmısan, təlimçisən, ağıllısan və dayanmadan özlərində işləyirsən. Sözün ən yaxşı mənasında <laughs> səni bu qədər motivasiya edən nədir? Çox sağ olun, azər təşəkkür edirəm. E, birinci əsas detal pulsuzluq, ikinci əsas detal o cəmiyyətin baskısı, təzyiqi, üçüncü də əsas detal məşhur olmaq istəyi, amma ağıllı formada. Hə bir də orda əlavə edeyim, İsveçrədə ixtisas artımı olub məndə e, neyro marketinq üzrə. İxtisar dırmam. Universitet dövrüm standart ya, standart Azərbaycan ailəsində doğulmuşam. Ata, anam, müəllim, bacılarım, universitetdə oxuyuplar, müəllimli fakültəsi və s. Füzulidən olmuşuq məcburi köçkün və o həyatı təsəvvür edirsən də necədir. Və universitet dövrünə qəbul olundan sonra Oxford Universiteti və American Lincoln Universitetinin ikili diplom proqramına qəbul olmuşam, amma açığı xəbərim olmayıb. Hətta belə bir şey olmuşdu ki, son qəbul imtahanında, sınaq imtahanında 607 bal toplamışdım. Ata demişdi ki, prezident təqaüdçüsü olmalısan, sən 700 bal gözləyirik. Mən də qəbulda 485 Yə bal topladım. Müəllimlər ailəsində müəllimlər olan bir ailədə böyüməyin, həm də travmasıdır bu. Ay, gözlənti. Hə. Qəbulda 485 bal toplamışam. Ata deyir ki, papağımıza soxdun yerə. Belə bir şey və Odla yurduna qəbul olursan, oranın da ləqəbi Dollar yurdu. Mən də Səndəmə qəbul olmuşam Lincoln Universitetinə ikili diplom proqramına. Müəllimlərimiz amerikanlı, foundation keçirlər, əməl var. düşmüşəm universitetə amerikanlılar. İndi kimə ged viza eləyə bilərsən ki, özəl universitet psixologiyasıdır. Amerikanlılar dərsləyir. Azərbaycanlılar da dərsləyən azərbaycanlılar da, hamsa amerikan təfəkküründə olan adamlar. Çox əla təhsil almışam da mən. Linkləmə indi də davam eləyir səni və son vaxtlarda sosial şəbəkələrdə səni e, linç eləyirlər, yenə də təkliblər. Olar kimlərdir? Düzdür azər, universitet vaxtında da elə idi, hərbi də olanda da elə olmuşam, hər yerdə belə olmuşam. Mənim bir kənardan bir tipim var. Qıraxdan baxanda desən ki, bu çox özündən razıdır, bir yerə göyə sığmır və s. Ya, belə bir görünüşüm var. Amma daxildə çox belə əyləncəli, belə zarafat eləyən adamam da belə pafigist meylim daha çoxdu. Hətta öz işimi qurup hər şey eləyəndən sonra tamamilə pafigist olmuşam. Hətta mənim üçün çətinliyi anlayışı yoxdur. Hər şey bir zarafat eləyə bilərəm, əylənə bilərəm və s. və bu bir görüntüm var və Azərbaycan cəmiyyəti də çox o, belə sıxılan cəmiyyətdir deyə, təzyiq altında olan cəmiyyətdir deyə. Bu kənardan görüntüm, yaşam tərzi və s. və s. Və s. şeylər qarşı tərəfə təsir göstərir. Əksər insan avval. Yəni əlbəttə ki, bəyənmirlər də sənin özündən razı olmağı. Və. Bir fiziki görünüşü bəyənmirlər, bir də deyilen fikirləri, belə Türklər demiş, birbaşa fikirlər söyləyə bilərəm ki, bu budur, bu da budur. Bax məsələn adi bir şeyə deyim. Marketingdə belə bir araşdırma var, ixtisasım olduğuna görə deyirəm. Makiyaj istehlak ediyən ölkələrin əhalisi daha çox geridə qalmış ölkələrdir və inkişaf etməkdə olan ölkələrin əhalisidir. Və psixoloq tərəfindən makiyaj eləyən qadınlar əslində özgüvənlə bağlı sıxıntı yaşayan qadınlar olurlar. Və burada da bu elə bir məsələyə toxundun ki də. İndi indi yenə linç eləyəcəyik. Bax bu linç mövzusudur. Hə, indi bax məsələn bunu da mən bunu seminarlarda deyirəm. Məsələn bunu deyirsən. Mən makyaj eləyən xanıma bunu deyən zaman, o, ağıllıdır, özün ağıllı hesab eləyir, cavab alacam. Makyaj eləməyən yanında deyəndə də dəstək almış olacam. Amma bu baş verən bir araşdırmadır da, marketoloji və sosial psixoloji araşdırma. İnsanlar cəmiyyət üçün potensial təhlükədir və Azərbaycanda kişilərin hədsiz dərəcədə də cinsi acılığı var cümlə kəskin cümlədir də və bu qəbul eləmir. Amma bu gedir dayanır insanın o cinsi davranışları ilə bağlı olan məsələyə, psixoloji məsələlərə və s. və bu sözləri dedikcən, yaşam tərzivi də göstərdikcən bir növ insanda acı o, o neqativ yığılır, yığılır, yığılır və imkan tapa bil ki, səni vurmağa çalışır. Hə, nə ilənsə vurulur. Bəyəqdə dediyim kimi belə bir az əyləncəli adam olduğuma görə çox da vəcibə deyil. Əslində belə neqativlərini idarə olmasını çox xoşlayıram. Həm də bununla bağlı diplom işi də yazmışam, essə də yazmışam. Neqativlər necə idarə olunur? Necə insan əsəbləşdirə bilərsən və yaxud əsəblərini necə idarə edə bilərsən? Sən belə danışanda və belə araşdırmalar elib onu bir başa bu cəmiyyətin üzvü olduğu insanlara lap elə mənim özümə də deyəndə adamda psixoloji olaraq səni Belə ki, izləmə mövqeyinə keçirsən ki, səndə də baharıq, yəni səndə görə nə səfrlər var. Sən görə nə addımlar da, çünki ola bilməz ki, sən hər şey düzəldirəsən və ola bilməz ki, sənə də hər şey səf eləyirsə. Bax, belə bir dilemma var. Eynən. Hə. Bir də bir şey deyim. Məsələn, bir seminarda demişdim ki, biz çöl görüntüyə çox önəm veririk, amma daxil o qədər də bizə biz maraqlı deyil, yəni Azərbaycan cəmiyyəti. Məncə bu ayrılıqda belədir. Gələcəm bu məsələyə önəmvəridir. Ona görə toylarımız şadlıq saraylarında, saray formasında, universitetlərimiz isə saray olmayan şəkildə baş verir və məsələn burada link gəlir ki, siz toy adət-ənənələrinə qarşısınız vəs-vəsayr vəs-vəsayr kimi fikirlər. 100-ə yaxın adət var, yəni bir dənə toy. Hə, məsələn, sırağa gün toyda idim, qohum toyundaydım, mənə söz verdilər və mikrofonu götürüb dedim ki, baxmayaraq ki, başa düşürəm ki, burada qohumlar bir-birini sevdiklərinə görə yox, pul yığmaq üçün bura toplaşıblar, amma yenə də insan gəlir də qohumluqlar toyda, de. toyda deyirəm, mən çox belə rahat danışanda hmm. və hər dəfə də toyda məni tək çağırırlar. Bu da qohumlara bir az şey təsir göstərir dərlə. Təkinə çağırırlar. Nəslimizdə, kökümüzdə tanınan bir adam var, ona görə çağırıb görək nə deyir Vasir. Və, və mən çox rahatda danışa bilirəm bu şeyləri. E, bu demək deyil la, sən tənqid yağdırırsan da toyda tərif yox. Təxminən elə bir şey. Çünki özümə də tənqidi yanaşıram və mən düşünürəm ki, Azərbaycan cəmiyyətində e, xüsusilə gənclər üçün çatışmayan şey tənqidi təfəkkürdür, düşünmə tərzidir, araşdırma formalarıdır, analiz etmə bacarığıdır. Bax, bunlar yoxdur. Biri asanlıqla çıxıb istənilən fikri emosional şəkildə deyə bilər və kütlə onu qəbul edə bilər ki, düz deyirdə. Bu məsələ budur. Bax, e, bura gəlməmişdən öncə bu gün bir status paylaşmışam. Xəbər yayılıb, e, 16 yaşındakı qız, 16 yaşında qız oteldə zorlanıb, hadisə ilə bağlı araşdırma aparırlar. Müxtəlif xəbər yerlərində baxıram, e, 90% rəy 16 yaşında qızın oteldə nə işi var? gəlir. Bu intuitiv reaksiyada intuisiyaya uyğun verir. Mental qəlibə əsasən verilən reaksiyadır. Akademik düşünəndə altında başqa-başqa şeylər var. Bəlkə kimsə onu manipulyasiya eləyir, bəlkə şantaj eləyir. Bəlkə başqa hadisədir, otel adı altında örtbasdır eləməyə çalışırlar. Müxtəlif-müxtəlif səbəbləri ola bilər. Bunun hüquqi və digər tərəfi. Kütlə heç zaman bunun izahını vermir. Həmişə kütlə zəyif olanın üzərinə qaçır. Məsələn, buna bağlı status yazmışam. Yenə də e, geniş izah verəcəm. Yenə də görsən ki, yox. E, mənim də səhifəmdə məsəl üçün bu tipli izləyicilər var ki, hə, doğrudan onun orada nə işi var idi? E, nə deyə bilərsən? Məsəl üçün belə bir şey. Və insanlar başa düşmür ki, bunları dəstəkləyən adamlar cəmiyyət üçün potensial təhlükədir. Çünki onların heç bir araşdırması yoxdur, heç bir analizi yoxdur. Sabah o başqa formada sənin, mənim, digər insanların qarşısına çıxa bilər. Məsələ mə budur. E, mənim də dərdim budur ki, hətta yaxınım ola bilər bu, ailə üzvüm ola bilər, qohumum ola bilər, dost-tanışım ola bilər. Yəni bunlar da bu sradaddılar. Tutaq ki, mən xidmət etmişəm xüsusi təyinatlı bölmədə, hərbi də döyüş tapşırıqlarının yerinə yetirmək, müşahidə, ən ön xəttdə xidmət etmişəm ə məsələn müharibə gedir, döyüş gedir. Adam düşmənin tutur boynundan qaldırır. Deyirəm məsəl üçün Gəncəyə salam deyən, Qazağa salam deyən. Peşəkar hərbçi belə bir şey eləyər. Yəni məntiqi tərəfi yoxdur da bunun. Və ya xo döyür, ə, yayımlayır. Baxırsan ki, professional adam bunu etməz də belə bir şey. Mən məsəl üçün bunu paylaşa bilərəm. Amma heç bir xidməti olmayan və ya xo arxada qorxub dayanan adam deyə bilər ki, sən özün nəyinəmisən, guya. Hə. Amma mən ona hətta xidmət eləyirdim axı 2 il ə məsələ bu var. İnsanlar sənin mahiyyətinə baxmırlar, görüntünü izah eləyirlər. Bir də nə maraqlı bir şey deyim, sonra davam eləyə. Hı hı. Xaricidə idik. Neyro marketinq üzrə müəllimimiz keks gətirdi sinifə. Dedi ki, bu keksdən 3 məhsul yaradın. Tapşırıqları verdi, hərəmiz bir cür işlədik. Maraqlı tapşırıqdır, maraqlı tapşırıqdır hə. Amma heç birimizi bəyənmədi və izah verdi. Deyil, məsələn, bu öz özlüyündə bir keksdir. Bunun qiyməti 1.5 frank. Yeniləndirərlərində yəni, onu belə baxdım. Bunun dəri içərisinə şokolad qoysaq, üstünü bəzəsək olacaq muffin, qiymət olacaq 2.5 frank. Bunun üzərinə biraz krem vurub bəzəsək sağını solunu olacaq 3.5 frank. Mahiyyət eynidir, keksdir. Amma mən 3 məhsul satıram. 3-cü hmm. məhsulun adı olacaq cupcake. Sən kek yeməyəcəksən, sən cupcake yeyəcəksən, sən muffin yeyəcəksən. Belə bir şey. Mahiyyət eynidir, görüntü dəyişir. İnsanlar mahiyyəti yox, görüntünü daha tez cəlb edirlər. Bayaq dediyin məsələ var idi, amma o bizdə də var da, o görüntü bütün dünyada var. Bütün dünyada var. Dünyada, Bu marketinqdə necədir məsəl üçün? Hə. E, girirsən mağazaya, mənə sənin o dediyin nümunəyə oxşar bir nümunə. Girir mağazaya bir rəfdir və rəfdə hamsı çaydır. Hamsı da eyni qiymətədir. Hansı çay alarıq? <laughs> dizayn baxımından bizə xoş gələn çay iç. Hansısı ki, içərsin yəni, bilmirik də. Yəni qab qablaşdırma, qablaşdırma, dizayn görüntü. Yəni bu görüntü indi biz buna marketing adı vermişik, dizayn adı vermişik. Yəni görüntü həmişə cəlb eləyir. Və əlavə bir şey, insanlar sözləri yeyirlər. Sözün əsl mənasında. Yəni bu nədir? Bir dəfə böyük seminarda 200 xanım əyləşmişdi. Milkanın şokoladlarını payladım. Dədim yeyin dadı. Milkanda reklam elədik. Hə, Dədim yeyin dadının necə olduğunu deyin. Çox dadlı idi. Plan arxada slayd açıldı. Slaydda yazılmışdı ki, xanımlar, yediyini şokoladlar it yeməyidir. Mən eksperiment eləyirəm. Biri əsebləşdi, ürəyi bulandı, biri mənə etiraz eləyəndə auditoriyaya sual verirəm ki, siz sözləri yeyirdiz yoxsa şokoladları? Sözləri yeyirdiz yoxsa şokoladları? Yediyin şey əlindədir də, it nə zaman şokolad yeyir? Və görürsən üstündə nə yazılıb. Amma mənim sözüm niyəsənə təsir eləmiş oldu. Sözlərin gücü bax burada ön plana çıxa bilər məsahibələrini alıb araşdıranda orta belə bir cümlə yazmışam ki mənim hər kəsə verə biləcəyim ən böyük məsləhət odur ki heç bir məsləhətə qulaq asmayın. Və bu cümlənə özünə fikir versən adam yandırıb tökür ki nə ya, demək istəyirsən? Hə, niyə sən? belə yandırıb tökürsən? Fikir versən hamı bir-birinə məsləhət verir. Məsləhət sözünün mənası, ümumiyyətlə mən sözlərin kökünə və onların o mücərrəd anlayışların nə kəsb belədiyini araşdırıram, həmişə mənə maraqlı gəlir məsələ məsləhət vermək. Hmm. Mən öz təcrübələrimi sənlə bölüşürəm. Məsləhətin əslində mənası budur da, amma əksər hallarda məsləhət nədir? Mən sənin yaşadığın durumda empatiya qura bilmirəm. Sənin nə hiss keçirdiyini, nə düşündüyünü heç nə bilmirəm. B Deyirəm ki, azırsan, bu belə eləməlisən. Bu yanlış yanaşmadır, reaktiv yanaşmadır, reaksiya ilə. Axı mən azərinin təcrübəsində olmadan bunu necə müəyyənləşdirə bilərəm? Və mən necə deyə bilərəm? Azər belə eləsən daha yaxşı ola bilər. Mən niyə bilərəm? Mən öz fikirlərimlə Azərin həmin durumda daha yaxşı düşünməsini təmin etmək üçün təkliflər verə bilərəm. Bax, Azər qarşında 3 seçim var. Hı -hı. Bu da var, bu da var, bu da var. Səncə hansı daha yaxşı ola bilər? Hı, Azər məndən artıq müzakirə edəcək. Yox, desəm ki, Azər sən bunu eləməlisən. Artıq mən məsləhət vermiş olacam. Məsələn, bura bax. gələn kimi bizə birinci verdiyin sual hansı ki, kameraları onu çəkmədin. Dedin ki, necəcə Spotify-da yoxсуз. Podkasta görə verilməli birinci sualdı. Bunu Hı -hı. bizə bəki izləyicilər də verirlər. E, sən yenə YouTube-da yoxsan. Varam əslində YouTube-da, hətta 40 7000 səfərləmirəmsa abunənim var, amma 4 aydır no, podcast olaraq. Ya podcast olmur, yoxdur. Yoxdur elə bir şey. Təlimlərdən vaxt dolmur və Hı -hı. bir də belə bir şey var, YouTube-a mənim marağım itdi. Əvvəl çox marağım var idi. Hətta videolar 200-300 min oldu. Sonra link eləyəndə başladılar şikayət eləməyə və Sildilər. videolar getdi Hı. avtomatik olaraq və marağım itdi. İndi də elə də marağım yoxdur. Amma indi Spotify-dan podcast-a həm də belə bir şey var. Mə, məsələn, YouTube-un mən, mən Türkiyədə olanda görmüşdüm. Videodan çıxırsan, telefonu bağlayırsan, mm -hmm. video çıxmır. Video davam edir arxada. Amma bizdə YouTube-da o funksiya yoxdur. Yox, o premium funksiyada ona görə. Ə, amma Türkiyədə premium olmayan funksiyada da var idi o. Mən İstanbulda olanda onu mm -hmm. görmüşdüm. Çıxmır və YouTube-da da dinləyə bilirsən. Yolla gedəndə, idman eləyəndə və s. Amma bizdə yoxdur o. Bağlayan kimi video bağlanır hə. və adam oturub dinləmə səbirlə dinləmək hə. istəyir, ha. Hə. Çünki insanların <coughs> dinləmə bacarığı yavaş-yavaş artır və buna ehtiyacları var. Spotify-da birinci yerdəsən. Nədən danışırsan orada? Deməli, mövzum özünü formalaşdırma və sosial psixoloji mövzulardadır. İşin sosial psixoloji tərəfləri. Mən hal-hazırda distant olaraq ə, sosial psixologiya üzrə təhsil alıram. Glasgow Universitetinin proqramını oxuyuram və sosial psixologiyanı da seçməyimin səbəbi öz sahəmdə gördüyüm işlərdə həm maddi, həm mənəvi olaraq qarşı tərəfə təsir göstərməkdir, müzakirələr aparmaq. Necə ola bilər ki, bir Alman BMW Mercedes istehsal edir, yaradıcı təfəkkürə sahibdir, dünyaya satır, bir Azərbaycanlı qolunu çıxarıb belə siqnal verir ki, bax qardaşım BMW sürür, məsələn. Yox. İkisi də insandır da. Xəbər biz ikinci dünya müharibəsində də, nə bilim, bu astronomiya dünyasında da araşdıranda balcı məmleqət idi də. Mən məsələyə başqa prizmadan baxıram. Bəlkə də bu debat kimi görünə bilər də. Yəni ən sevdiyim kosmik tərəfdən əsəseri vaxtında kosmonavtikaya ən çox töhfə verən insanlar Azərbaycandan çıxırdı. İkinci dünya müharibəsində ə, ən çox bu məsəl, savaşlarda dəstək ola biləcək fiziki və elmi baxımdan insanlar Azərbaycandan çıxırdı. Yəni bilmirəm niyə, amma belə düzdür, çoxluq sən deyəndə məsələn, çıxartdım və xottadakı maşınla getdim, Priora sürdüm 07, Niva vəsər, OK. Amma həm də burada məsələn, kimilər də var, el alimləri də var və başqa cür düşünənlər də var. Bu xarici nə müqayisə olundanda, Amerikada da, Qərbdə də ə, çox çox da ekstra şuurlu insanlar mənəcə yoxdur. Hı -hı. Hətta bir yəni, şey deyim də. Hətta sənə. şuursuzlar daha çoxdur B və dünyada bu belədir. Mən xariciyə gedəndə burada ə, oxuyanda Greq Rümankinin Mikroiqtisadiyyatın əsasları kitabını oxuyurduq. Mikro, mikroiqtisadiyyatın əsasları. Orda keçmirdilər onu, magistrda keçirdilər. Mən belə qəribə gəldim. Məsələ sistemlik quruluş, sistematikanın olması və işin marketinq tərəfidir göstərmək təqdim eləmək, hmm, satmaq. Ə, satmaq. Bax, burada bir detal var. Mənim əlimin bir sözü var idi həmişə. Deyirdi ki, baltalayırsansa, onun sapını düzəltməyi bacar ondan sonra elə. O mənimə elə ki, qulağıma sır sırğadı. Yəni bax mən məsəl üçün danışıram, amma bir təklif də verməyə çalışıram. Ki bax düşün, bax hmm, bə, bu, bu var, bu var. Okey. Məsələn, keçən bir təklifin məsələsi. Məsələn, sosial psixoloji podkast bayaq deyirdin də nə paylaşırsan. Keçən dəfə orada Azərbaycanda necə E, iş tapmaq olar sualı idi. Mən orada deyirəm ki, 10 adamdan bir mövqeydə 10 adamdan 8-inin daydayı ola bilər fərqli formada. Sən güclü beyinə sahib olsan, 2 nəfərdən biri olacaqsan və sistemi dəyişən, formalaşdıran, ölkəni inkişaf elətdirən, cəmiyyətə təsir göstərən həmin 2 nəfərdir. Sən düşün, özünü formalaşdır individual şəkildə. O 8 nəfəri sonra rahat formada idarə eləyə biləcəksən. Bunu da deyirəm, bunu da deyirəm. Desəm ki, hər şey super okey, yalandır. Desəm ki, yox, hər şey insan özündən aslıdı deyil də, çünki mən də onun əziyyətini çəkmişəm. E, i̇şləyəndə məndən qat-qat bilikcə aşağı olan adam məndən vəzifəcə yuxarıda olub. Tamam olsun. Mən deyirəm ki, deyimə şikayət eləmə, özünü formalaşdır ki, onu gəlib keçəsən. Bəli. Məsələ budur. Bu deməkdir ki, mən orada deyiləm hə. deməkdənsə, niyə ə, və təcrübə baxımından, peşə baxımından, yaş baxımından məndən daha aşağıda olan biri məni idarə eləyir deməkdən isə özünü inşaf elətdir. Aysol, fəhlə işdirdik universitetdə fəlsəfə oxuyurdum. Marağım vardı fəlsəfəyə. Restoran var idi, orada düzəldirdib bir kişi dedi ki, aqsaqqal idi orada. <coughs> Aqsaqqallarla bağlı da bu arada bir tənqid bir dəfə post paylaşmışdım. Aqsaqqal idi dedi nəhöristan, dedim fəlsəfə. Mən də fəhləyəm də. Dedi ki, Olar bir sual verim oğlum sənə belə mədəni formada dedim buyur dayı. Dedi onlar oxuduğun kitaptan bir vərəq qırıb verəsən o yeməyin altına qoyum yağ olmasın. 2-ci kursda oxuyuram. Eləbuki belə adam söysə ondan yaxşıdır da. Qalırsan ki bu adam ağsaqqal da ney niyəcək. Məsələ bax budur. Sistemli quruluş. O kütlənin daha ön plana çıxması. Məsələn Alan Turingi tanıyırsan da yəqin Enigma ə almanların enigma cihazına qarşı, kəşfiyyat cihazına qarşı Christofər cihazını istehsal edən adam. Hətta bundan bağlı bir film də var. Yox, tanımıram. Hə. Alan Turing əslində homoseksual olub araşdıranda onu görmüşdü. Hətta deyirlər ki, homoseksual olduğuna görə özünə asıb. Filmdə bu haqqda çox da geniş deyil, amma araşdıranda görürsən də onu. Hı -hı. Çox qəribə bir şeydi, amma Alan homoseksual insanın sayəsində o müharibədə daha çox insanın qırılmasının qarşısı alınıb bəlkə də, hə? O cihazı kəşfiyyat cihazının qırılması sayəsində və ya başqa-başqa fəsaddlar ola bilərdi. Məsələn, mahiyyətdə budur insanın göstərdiyi işdir. Amma mən Alantrinin haqqında tarixçilərdən tərtilən yanla danışanda, məlumatım tarix professorudur bu arada, Hı -hı. o onların müəllimlərinin, demişdi, keş o belədir də onsuz da. Professor demişdi, müəllimlər demişdi. Və baxırdın ki, burada ixtisasın, biliyin ünəmi deyil, mental qəlib əsasdır. Çünki insanın akademik düşüncəsinin qarşısına mental qəriblər keçəndə onun gözündə bir pərdə asılır. Məsələ budur. Yəni bir akademik ə, hər şey kənara atıb deyirsə ki, el var, adət var, falan, kəs belə deyir, cəmiat nə deyər vəsaitə vəsaitə, o o yerdə inkişaf olmayacaq. Çünki o qəlbi sındıra bilmir. Toyda diqqətlə fikir verirəm, atam da oturub yanımda. Mən toyda rəqs eləməyi sevirəm, amma tullanıb düşülləq atmağı sevmirəm. İndi ritimlər çıxıb da belə şıl-laq atılırlar dayanmadan. Oğlanlar hamısı oynayır, hamı da qışqırır, belə çox qəribə bir mühit yaranır. 92-93-cü il, ondan öncəki illərə baxsan ki, necə maraqlı oynayırlar, belə ləzzət eləyir, belə milli musiqi var. Hiss eləyirsən ki, çox kampaniya var da burada. Burada amma həçən əlin belə ver eləyir, nağarəyə, nağara vurur, qışqırır, çığırır. 20 nəfər oğlan yığıb hamıda əl çalır, ortada da pul atırlar və ortada heç bir məna yoxdur da. Və qeyri-ciddi gəlir. Gədirisə mənimə gəlir və şıl laq atırsan da sadəcə vəsitalar. Hara hələ, gedirik? Belə bir şey. E, Bu yedişlə. Hə. Qəşəng sualdır. Məsələn, inkişaf varmı? E, sistemli inkişaf yoxdur, amma inkişaf var. Var. Keçən dəfə mənim bacım qızı Aylin 10 yaşı var. Neyniyib? E, gəldim evə dedi ki, dayday, day, sənindir telefonundan o e, kilidi aça bilərəm. Deyirəm necə? Getdi skoçu gətirdi, belə yapışdırdı barmağıma. Bir 10 saniyə gözlədi, sonra gətirib skoçu vurdu telefonuna, telefon açıldı. Barmağımın izi ilə o açıla bilirmiş. Sən demə, mən bunu bilmirdim. Bunu YouTube-dan öyrənib. Girir elə şeyləri maraqlanır da. İndi həmin bu uşağı sistemə salmaq lazımdır ki, bu inkişaf eləsin. Amma gəlmir dedir ki, day da, müəllimə deyir ki, direktorun adı gən olacaq, 30 mantdan yığırıq. Bu uşaq bu sistemin içərisindədir, amma belə də bir zəkası var. Hı -hı. Təbii ki, bunu sinifdə desə deyəcəklər başın xarabdır, uşaqsan, YouTube-a niyə baxırsan, belə bir şey. Amma onu bir sistemə salsan, bəlkə də ondan bir alim çıxar da, 100% çıxacaq. Böyük bacım qızı Dəniz sosial mediaya marağı var. Həçsiz sosial YouTube-da videolar çəkmək istəyir TikTok-da, amma deyirlər ki, uşaqsan olmaz. Amma bacıma deyirəm ki, mənim yanımda inkişaf eləsən, bəlkə ondan sosial media mütəxəssisi oldu. Yaradıcı olsun da, uşaqlarla bağlı bir araşdırma aparırdım. Çox qəşəng bir məlumat idi. Deyirdi ki, uşaqların dəcəllik eləməsi onların beyninin sürətlə və effektiv çalışmasının göstəricisidir. Amma bizdə dəcəl olan uşağa deyirlər ki, ölü otur yerində hmm. belə bir şey. Bax, bir də nə maraqlı, danışa-danışa yadıma düşdü. Sən araşdıranda bu məqam yadıma düşməmişdi. Amma Eltun'a demişdim, Eltun yanında sənə demişdim ki, Orxan Şahbaz ə, həqiqətən belə doldu-doldu danışan bir adamdır. Deməli, indi bu podkast olduğuna görə Ee, ...televize televizya verilişi deyil. Ama sen... televizede televizyada mənim qonağım olanda, Az memgul mənim qulağıma oradan demişler ki, verilişi Orxan aparır. İndi bilmiyorum, bu kenardan elə görünür ya, sayılır. Orxan, elə görünür. Orhan doğrudan da yani sen e, ve Bəlkə kanardan bilmirəm bu monoloq kimi görünə bilər. Yəni di dialoq kimi görünməz, amma monoloq kimi görünə bilər. Amma mənə şəxsən sən danışanda səni dinləmək xoşdur və o qarşındakı adamı sözün yaxşı mənasında öz söhbəti və cilovlaya bilirsən də, mən belə oturub qulaq asaram amma həm də mən burada bə, bilirəm ki, suallar verməliyəm hə, və səni araşdıranda o dediyin bir, bir neçə məqam var ki, onları özüm də qeyd eləmişəm. Onlardan biri nədir? Bax, bu özünü satmaq bacarığı deyirsən də, bu həm yaxşı səslənirəm, fərqli səslənir, həm qəribə səslənir. Nə döznü satmaq. İxtisasım marketinq olduğuna görə bilərək bunu belə qoymuşam ki, əks reaksiya yaratsın. Çünki mənim çox gözə, baş etiraf edirəm, qara piar aparmaq, piar aparmaq və propaganda yaratma bacarığım var. Hı -hı. Çox gözəl manipulyasiya edə bilirəm. Yəni təcəllik bacarığım var. İnandıra bilirəm. De. Hə, amma ə, bir o məsələ var da, vicdansızlıqla o nə üçün istifadə edirsən? Bu viz, belə deyim də, Hmm. Yaxşılıqla pisin arasında bir incə xətt var da, mən bu bacarığımı işim üçün istifadə edirəm. Bax, 100 nəfər var. Mən bu 100 nəfəri özü özüm... bu misallarla yəni məndəki kimi, yəni e e söhbətə və hekayəyə qatırsan, storytelling Ay, yəni so, artıq o canlandırıram, xəyal qururam və s. ona görə də bax cilovlamaq budur da. Yəni qarşındakını bu misallarla, mən bax belə, bax elə deməklə və bir qədər də e necə səsləndirəm ki, bunu pis çıxmasın. Ağıllı birisən və bu ağıllı birini belə daha ağıllı göstərir. Hə, ay sağ ol. İndi bu o məsələyə gələcəm. İndi o araşdırma ilə bağlı. 100 nəfər, mən özümə söydürmək istəyirəmsə, deyirəm ki, bizim insanlar çox geridə qalmışdılar. Həmo başlayacaq söyməyə. Amma indi istəyirəm ki, danışdırım o insanları. Deyəcəm bizim bəzi insanlarımız çox geridə qalmışdı. Bu çox qəribədir. Özünü ora idi eləmir artıq. Bəzi sözü bəli, bəli. bu boyda 100 insanın davranışını dəyişir bər kiyrsən bu boyda mürəkkəb insanıq amma sadə mexanizmizə bax. Bəzi sözünə görə adam reaksiyalar verir. Məsələn, hmm. cümlə var: ya, "İndiki indiki gəncələr belədilər." Ortada heç kim yoxdur, amma nəsə var. Yəni məna yoxdur da əslində. Mən bu tərəfdən bunları görüb bunun üzərinə gedə bilərəm. Özünü satmaq məsələsi dedikdə söhbət biliyini satmaqdan gedir və Biliyi qoyğu kənara. Biz fiziki olaraq özümüzü əslində satırıq da insanlara. Həmişə bax elə bir qərbə bir şey var da, doğuluruq, özümüzü sübut eləməyə çalışırıq ki, biz yaxşı insandıq. Hı? Bir içimizdə mən yaxşı insanam e, sübut eləmək istəyi var bu. Hamiya, hər tərəfə. Mən belə deyiləm. Bir ömür boyu. Hə. Mən belə deyiləm. Elə bir bir neqativ xaosun içərisində doğuluruq, amma bunun içərisində sanki o xaosun ölçüsü deyillər, entropiya nizamsızlığın ölçüsü. Sanki nizamsızlığın içərisində bir ölçü tapıb özümüzü yaxşı kimi göstərmək istəyirik. Qəribə bir şeydir, amma hamsa nisbidir də. Ha? Ona görə mən təlimlər keçəndə inandırmadan vəsar edirəm ki, hər şey nisbi olduğuna görə qarşıdakı insanın anlayışlarına uyğun insan kimi davranmağı öyrənsəniz, hər şey əla olacaq. Bax, sən danışırsan belə mən də fikirləşirəm ki, bu sən özün özündə tapdığın ən mükəmməl bəlkə taktik ki tərəflərdən biridir fərq yoxdur təlimçi oldun olmadın. E, bütün şəxsi münasibətlərində, iş münasibətlərində bu e, söz bacarığı, danışıq bacarığı mən deyərdim ki, cəhənim e, bəlkə də daydayın eləbə bu olub. O özünü tapmağın, <laughs> yəni da <laughs> day bəki <-day>, yəni. <laughs> yə, var da deyən. Yo dayım var, xeyir yoxdur amma. <gülüyor> <gülüyor> Bir məsələni deyim. Bax, yəni bunu efirdədirsən, indi dayın da baxacaq efirə. Okei, okay, problem yoxdur onsuz okay. da. Keçən dəfə dayımla danışıram, telefonda deyir ki, Mən səthauta eləmişəm, saçımı rəngdirirəm, belə geyimlə rəngli geyinirəm. Deyir, yəşək kişisən, tanınırsan, belə elə elə. Derəm, dayı, onda görüşərik o zaman. Deyir ki, səndən də danışmaq olmur. Derəm, çox danışanda bilirəm ki, sən nə səs deyəcəksən, mən deyəcəm, dalaşacağıq. Ona görə gəl danışmayaq da, yaxşısı. Mədəni olaq. Bax, yalançılıqla manipulator olmağın arasında incə bir xətt nədir? burdakı səmimiyyəti qoruyub saxlaya bilmək kiminsə şəxsiyyətini əzmədən fikirlərinizi doğru şəkildə çatdıra bilmək səmimiyyət anlayışını yaradır. Yəni mən sənə zəhləm gedirsəm səmimiyyət deyil. Bir növ belədir də. Amma indi bir xeyir bir xeyir dəy miib deməy. Səmimi də yoxsa yox. Ə da mənə bir xeyirə dəyməyib. Xeyr, mental olaraq deyirəm də, yəni hə. daynın gözləntisi nədir? Pul toxlu pul versin, <laughs> nə, nə maşın alsın, nə saxsın və s. o məna odur. O, o da day-day gözləntisi. Hə, hə, bir standart ə, belə tipik cəmiyyətin düşündüyü hə. daydır. Bəli, hə. tamam, anladım səni. Bir də məsəl bu bacarıqları harda necə istifadə etməyin əhəmiyyətlidir. Mənim dost tanışlarım bilsən mənə nə deyir? Yaxın insanlarda deyir ki, mən izləyicilərin 75% plusu qızdır. Mhm görüşün ilk 10 dəqiqəsindən sonra deyirlər ki, ə, nə isə var, başa düşdüyünü ən eyni nəzərdə tuturam. Yəni qızlarla tanış olursan, belə eləyirsən, əlində bu qədər şey var da vəsaitə. Beyin budur. Çünki ə, cinsi davranışları həyatlarının mərkəzindədir və burada bunlar sıxıntı yaşamış olurlar. Amma sözləri effektiv şəkildə istifadə etmək və biraz da onu vicdanlı şəkildə istifadə etmək səni başqa yönə aparır və tamamilə fərqlənirsən. Keçən dəfə bir sığorta şirkətində təlim keçirik. Ə, rəhbər deyir ki, problem resepsionların gülməməyidir. İnsanlara gülmürlər. Mən ümumiyyətlə problem bizim cəmiyyətimizin çox gülməməyidir. Hə, odur və nə qədər təlim olub alınmayıb, son ümid sizsiz. Belə deyir. Dini tamam. Birinci təhrindən sonra gəlib ki, qardaş nə edirsiniz ki, burada qızlar gülürlər bütün gün. Problem bilsən ədədi. Empatiya qura bilmir ə, orada deyənlər. İnformasiya ötürmək insanın inkişaf elətdirmək deyil. İnsanın duyğularına təsir göstərə bilmirsənsə, o sənin dediklərini heç vaxt qulaq asmayacaq. Hı -hı. E, sosial psixologiyada belə bir şey var. Deməli, it bucaq çəkilir. Bucağın yuxarı hissəsi persepsiyadır, qavrayış, aşağı hissəsi reallıq. Yanaşma nədir? Sənin müraciət etdiyin bir kütlə. Əgər qatığın qara olduğunu deyirsə, sən qavrayırsan ki, qatıq ağdır. Sən yenirsən onların bilik səviyyəsinə. Özünü orada duyğusal olaraq qəbul etdirdikdən sonra Baxın, burada qatıq əslində ağ rəngdəymiş deyib onları səviyyəsini qaldırırsan. Bir mə məsələ budur. Eyni taktika e, orada elədim. Bilirəm ki, xanımların hamısı nə sahəsi ilə məşğuldur və mövzuna elə bir şey gətirdim ki, birdən yumor olsun. Yumor olandan sonra həmin xanıma, iki xanıma dedim ki, siz nə qəşəkləşirsiz? Belə, birbaşa deyirəm, hə. Deyim satış meneceri sizsiniz, amma bilirəm o receptiondur. Deyir ki, yo reception. Deyirəm, ay da Super tom üstünə düşməsə siz niyə gülmürsüz ki? Resepşion bilirsiz nə qədər güləndə faydası olur. Bu qızlar səhərci gündən başlayıblar gülməyə. Çünki onların duyğularına təsir göstərəcək sözlər deyilməyib. Yaxşı, onda sən İndi çox üzr istəyirəm. Qıraxdan kimsə oturub baxa bilər ki, bunun üçün 10 il oxumaq lazımdır. Kənardan deyə bilərsən ki, yox. Amma bunları fikirləşib tapmaq lazım üçün bir düşüncə məsələsi lazımdır. Mən çünki bir video paylaşmışdım ki, universitetlər bizi axmaq edir. Bəli, törmüşdüm o videonu, hə, bəli. Podcast də var idi hətta. Amma yanaşmam nədir burada? Əzbərləmə hər şeyi. Tesla nəsə kəşf eləyəndə Harvardı bitirmişdi və ya xo digər alimlər. Düşünmək üçün ə, enerjimiz var, vaxtımız Steve var və sözü. və hər şey var. Hə, düşünə bilən insan ilə təhsil almağa oradan başlayır. Məsələ bə, budur. Ba indi bu, bu taktikadan istifadə eliyə eliyərək yerindir. Bizi izləyən adam ola bilər, gənc ola bilər, fərqi yoxdur. İndi heç bilmirik neçə nəfər baxacaq. Və bu söhbətün üstündən mən narahat edir yaşasam. Bu cəmiyyətin bir üzvü kimi, buranın bir vətəndaşı kimi biz yəni sən bu ortağa girəndə belə gülüşlən artıq bu bədən dilidir. Biz danışırıq və daha səmimi bir ortam yaradırıq bir-birimizlə. Yaxşı cəmiyyətimiz necə olsun ki, gülsün? Nəyədək gülsünlər? Gülü insan niyə gülmür? Çünki insan ehtiyac 5 əsas təməl ehtiyacı var da. Fizioloji, təhlükəsizlik, sosial ehtiyac özünü özünə hörmət və özünü aktuallaşdırma. Buların hamısını ümumiləşdirsək, e, maddi və mənəvi olaraq balansı qoruya bilən insanlar gülməyə başlayırlar. Hı -hı. Bu deməkdir de ki, Azərbaycan cəmiyyətinin əksəriyyətində bu balans qorunmur. Bəli. Xırdalanda yenə ev almışam bu həftə. Yeni köçmüşəm ora ki, ora sakitlikdir. 12-də və gedirəm. Hamı oturur, yeyir, kebap yeyir. Xoşbəxtdir. Bu kenardan qınaq və ya pis bir şey kimi deyirmişəm görünə bilər amma məqsədim bu deyil. Əyləncə anlayışı. Gəldin, ailəvə oturdun, kebabı yedin, durdun, çıxdın, getdin. Orda müğənnə ağlamalı bir mahnı oxuyur. Burada insan kebab yeyir, yoldaşı ilə, uşağı ilə əylənir. Bu əyləncə anlayışı deyil, sosiallaşmaq deyil. O sıxıntı yaşadı artıq. Və bu heç vaxt gülməyəcək. Orda gül, hı, güldü və getdi. Dost ortamına baxırsan, qohum ortamına baxsan ki, insan gülmür. Gülüş görüntüsü yaradır. Dem, toyda hə, səmimi, toyda. Hə, bacım, səmimi. hə, bacımın çəkmişliyini paylaşacağam onu qıraqdan. Deyirəm ki, bilirəm ki, qohumlarımızın əksəriyyəti bir-birimizdən nifrət edirik də, amma hamını rəqsə dəvət eləyirəm, çünki ən azından qan bağlılığımız var da bizim. Durun, oynayın. Orda danışırlar, heç kimə, heç kimə qulaq asmır, çünki orada danışan adam maraqlı deyil ona. O yeyib orada pulunu yazdıracaq ki, gələn dəfə mən də eləyərəm. Yanaşma məsələsi budur. Demək, məsələ burada nədir? İnsanın maddi ehtiyacı və mənəvi ehtiyacları iki hissəyə bölsək, düşüncə tərzi tam formalaşan adam və maddi ehtiyaclarını düşüncə tərzi ilə balanslaşdıra bilən adamlar yavaş-yavaş gülməyə başlayırlar. Hı -hı. Amma ə, bu o demək deyil ki, o bu, bu elə bir nəticəyə gəlir ki, bizdə maddi problemləri və həm də mənəvi problemləri olan insanların sayı çoxdur. Hı -hı. Maddi ə... ölkə olaraq varlıyıq. Hı -hı. Yəni hamımızın varıdır nə isə. Yəni kimnəsə qalib yəncəsə, yəni belə ha? də ümumi olaraq, yəni gür, ətraf qonşu ölkələrə də baxanda. Gürcistan'a keçirsən ki, adamlar bizim e, ölkə resurslarına baxanda, bizdən keçən qaz və neft kəmərlərinin hesabına, bizim hesabımıza biz amma kağız adamlar rahatdılar, yəni. İndi bax. Ə, məsələ nədir? Deyirəm ki, varlılıq və kasıplıq əqli məsələdir və kasıplıq əqli problemdir. İnsan əvvəlcə düşüncədə kasıplaşır, sonra fiziki formaya keçir. Söhbət burada birinin 10 min, digərinin 300 manat qazanmağından getmir. Söhbət pulu hara, necə, hansı formada xərcləməyindən gedir. Bəli, əlavə edirəm, o 10 min qazanan da gülmür. Ayızsa o maddi problem. O BMV-nin çarsında oturub gəlir. Mən qalibdəisə bu adam görmüşəm. Hə? Yəni ki, sənə nə olubdu? Yəni adam o sualı verməzd. Hə. Ə, məsələn, ona görə mən maşın sürməyi xoşlamıram. Alıb atmışam evə, ya avta sürür, ya da arada bir sürürəm. Çünki hamı hesab edir, gərgin idi hamı. Ə, məsələ budur. Bilmir. Onlar da belədir. Bilm, ayso, bilmir bu neynəsən. O pulu hara xərcləsin, neynəsən? Məsələn, danışdırırsan, deyir, kreditim var. Bu e e həyat tərzinə fikir verirsən adamın. Məsələn, 300 manat maaş alır, amma 1000 manatlıq kredit kartı var. Deyir, neynim çatdıra bilmirəm. Alış-verişinə baxırsan ki, onu harda istifadə eləyir, harda xərcləyir. Bir neçəsini eləmişəm tanışlarımın. Harda xərcləyir onu? Baxırsan ki, ged boş-boş şeylərə xərcləyib pulu. Hansısa kartından gedib nəsə alıb kreditə salıb. Sonra deyir ki, mən insan deyiləm, mən yaşamayın və sair və sair kimi bəhanələr gətirir. Və ona deyəndə ki, problem sənin 300 manatında yox. Sənin əslində düşüncə tərzindədir. Deyir ki, nə biləsən, özün qazanırsan, elədirsən, hamı belədir də. Deyil Hı -hı. axı. Bir məşhur marka var. Mən tələbə olanda onun həvəsində olmuşam ki, nəzamansa onu alıb. Bahalıdır da. Nə markasıdır? North Face. Mhm. İndi həmin marka mənə müqabilə bağlayıb hər geyimlərini mənə göndərir ki, reklam edim. Bunu nə ilə qazanmışamsa, dayday olmayıb, şirkət görüb onu, yavaş-yavaş potensialını görür və belə bir təklif eləyib də. Məsələ budur. Amma o qarşı tərəfə onu izah eləyə bilmirsən o onu anlamayaca necə şey sənin bəxtin gətirib Bə Bə, bağlayacaq hə, bəxtdə, bəxtdə və bağlayacaq bəxtə şans və s. Əslində o söz də pis söz deyil. Yəni bəxtəvər olmaq ə, yəni həyatda şanslar və işarələr var. Yəni onları tutmaq lazımdır. Mən onu belə şəxs olaraq inanan biriyəm. Yəni işarələr var da sənə gəlir. Yəni həyat verir sənə nəsə. Nələr? Təta -tə tanıdığın insanlar, qonşularında, o dediyin o ətrafdakı hamısı bir işarədir. Onu amma sənə ə ünvanlayır. Yəni o mm -hmm. işarələri sən görməlisən. Bax azər bir şey deyim, sonra ə, davam eləyək. Nitqə baxsan insanların bir-birinə kommunikasiyasına. Neqativ sözlər pozitiv sözlərdən daha çoxdur. Bəxtəvər neqativ mənada deyilən sözdür. Biri nəsə eləyirsə, demir, görəsən hansı bacarığının əsasən elədir? Bəxtəvəri görürsən, nəyinədir? Demirin nəyi bacardı? Bəxtəvəri görürsən, nəyinədir? Neyqativ belə bir şey Heç bir hərəkət eləmir olan insanlar kütləvi şəkildə olduqlarına görə hər şeyi şansa, bəxtə, görüntüyə, təsadüfə vəsait vəsait şeylərə bağlıyırlar. Amma bu biologiyada da belədir, sosial psixologiyada belədir. Hərəkətsizlik insanı axmaq eləyir. Çəkdinin əziyyətlə zəhmətin arasında incə bir xətt var. Əziyyət dayanırsan yerində, hərəkət eləmirsən, ancaq bir şeylə məşğulsan. Və bu bir santimental əziyyət çəkirəm. Zəhmət isə A nöqtəsindən B nöqtəsinə gedə bilmə prosesidir. Sən o əziyyəti çəkirsən, amma bilirsən ki, son nəticədə nə olacaq, onu görə bilirsən. Bax, o ləzzət od. Mən hiking-i çox xoşlayıram, dağlarda maşmaq və s. Mən də çox xoşlayıram. Hə, Dostum istir ki, işin gücün yoxdur, qayının gəl qayının üstündə neynirsən. Gəl gədə oturub çay çəkək, bir saat üçün. Okay, <laughs> heç problem yoxdur, amma mən o sona ora çatmaq var, ya, o son ana baq detal bax bu ləzzət odur da onu duya bilmək həyatın bütün sferalarında bu belədir də zəhmətə çevirməlisən o çəkdiyin əziyyəti ki sonra rahatlıqla danışa biləsən məsələ bax budur bütün bu şeylər bax bu şeyler, babu, danışdığın fikirlər sənin düşüncələrin narahat eləmirsən hə h h h h hə hə h h hə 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 insanın özündən ibarətdir. Biraz bilversən də özün bildirdin bayaq bunu. Yəni bilversiz birisən. Bilvec bax məsəl üçün relax olmağı daha çox xoşlayıram. Amma heç vaxt məsəl üçün əhlikəf deyilim. Əhlikəf biraz heç nəyə vernalmamaqdır. Amma məndə belədir də. Hər şeyə diqqət elə, amma hər şeyi ciddiyə alma. Hər şey diqqətimdədir, amma hər şey mənim ciddiyyətimdə deyil. Yəni bir mən əgər əsəbləşəcəmsə, sağ olsun maşın kimsə gəlib mənim sağdan keçəcəyisə, soldan keçəcəzsə beynim çönəcək. Tamam, maşın sürməyim, piyada gəzim, taksi ilə gedim. Niyə stress çəkim ki? Hı -hı. Niyə özümü öldürüm? Benzin gedir, hər şey gedir və niyə özümü öldürməliyəm? Belə yanaşıram hər şeyə. Yəni biz danışdığımız, tanışdıqlarımıza, danışmaq istədiklərimizə o qədər fikir verməliyik ki, bu bizim bütün işimizi də şəxsi həyatımızı da həll eləyə bilər. Necə ki indi kənardan görünə bilər ki, bizim podkastımızda ardıcılıq olaraq böyük həvəslə podkastlarımıza danışan bu qədər ardıcılıqla danışan birinci qonaqımız. Və bu kənardan odur ki, mənim nəsə deməyə sözüm olmur. Həqiqətən də danışılan sözləri dinlətdirə bilirsən. Dinlətdirə bilirsənsə bu həm də odur ki, qarşıdakını dinləmə bacarığı var. Amma bu dinləmə bacarığı ə, hər kəsdə yoxdur ə sualı belə formalışdırma formalışdırmaq məncə daha düzgün olar. Dinləmə bacarığımızı necə formalaşdıraq? Bu dinləmə bacarığı həm də nədir? O dediyin o qınaq. Məsələni görən kimi fikir bildirmək, dinləmir, araşdırmır, baxmır, bilmir. Sərazu fikrini birdən fikrini bildirir. Yəni qəşəng başa düşdüm. Mən fikrimi bura gətirdim ki, amma hamının dinləmə bacarığı var, hamının. Mən iddia elirəm ki, qarşımda 100 insan olsun, müxtəlif sahədən olsun, hamını dinlətdirə bilərəm. İnsanın psixoloji və sosial psixoloji strukturları var. Bizim psixoloji quruluşumuz və sosial psixoloji, yəni həmin o psixoloji quruluşu cəmiyyətdə istifadə eləməyimiz. Sadə bir model, MPD, maraq, problem və duyğu. İnsanın ən gözəl bildiyi, istədiyi şey onun maraqlarıdır. Ən çox danışmaq istədiyim şey onun problemləridir Hı -hı. və bu ikisini duyğusal şəkildə ifadə edəndə vəssalam kim olur olsun sənə dinləyəcək. Yəni mən bir dindarla elə danışmışam ki, adam elə bilib ki, mən çox onun sahəsində olan radikal bir dindaram. Bir narkomanda inandırmışam ki, mən e, narkomaniyadan xilas olan adamam. Split filmə baxmısan? Hə. Yəni biraz ona ona bənzədi. Hə. Yəni insan bir neçə obrazə girir. De, obraz deyil. E, qarşı tərəfi anlama və Empa ona bu qədər e, empatiya da risklidir veririsiz bəncə. E, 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 yəni aysoğ qədərində eləmək məsələsi də, harda onu necə istifadə eləyə bilirsənsə artıq. Bax, adi bir detal da, sözün gücü. Bir var deyirəm ki, Azər, həm də sözün sehrli. Hə. Bax sənin problemin odur ki, Azər. Səndə çatışmazlıqlar odur ki, Bir də deyirəm ki, Azər, ə, üzərində işləməli və düzəltməli olduğum məsələlər bunlardır ki, gün nə qəşəng cümlədir, incitmirsən qarşındakını, problemini incitmədən çatdırırsan. Məsələ bax budur, i̇şte, nə dediyin yox, necə dediyin əhəmilidir. Çünki bax xanımına desən ki, əzizləmə mənasında, sən bu gün nə gözəl olmuşsan. Gözləyirsən ki, qəşəng cavab gələcək. Deyir dünən pis idim ki, amma desən sən həmişəki kimi çox gözəlsən soğ nəşəşin yanında nə, nə kebab. Nə dediyimiz yox, nə necə dediyimiz ə, önəmli rol oynayır. Bir gün ə, bir psixiatrin yanına xəstə gətirirlər. Xəstə söhbəti, çox marağı <laughs> tərəfdən girirsən. <laughs> xəstə deyir ki, başımda qurbağa var. Kimin yanına aparırlar? Düzəlmir. Psixiatr bunu yoxlayır, deyir ki, hə, başında qurbağa var. Deyir, gördüz mənə inandı. Bu əməliyyat masası hazırlayırlar. Belə bir simulyasiya yaradırlar. Narkoz verirlər. Həkim bir qurbağa gətirib bankanın içərisində qoyur. Başının burasını bir az çərtir, sonra tikir. Halbuki orada heç kim fikirləşmir ki, psixiatr nə zamanla əməliyyat eləyir. Heç kim ona baxmırdı. Xəstə də axı bilmir. Və xəstəni ayıldır. Ayılan kimi deyir ki, başındakı qurbağa çıxdı, budu-budu. Xəstə başdı ki, "A, mən düzəldim yavaş-yavaş. Düzəlirəm." Ondan sonra başlayır müalicəyə. Müalicəlemir, ondan sonra müalicəyə başlayır. İtdiyimiz kiçik bir şeylər böyük nəticələrə səbəb ola bilər. Mənim də axtardığım şey çox balaca bir şey böyük bir təsir yaratsın. Bax bunu axtarıram həmişə. Bu detallardan da istifadə etdiyim zaman mexanizmlərimiz çünki çox sadədir və çox gözəl təsir göstərə bilər. Məsələ budur. Peynoxaq dərəcəli təlimçi. Təlimçisən. Mhm. Necə? Belə hekayə maraqlı. Beynəlxalq Əmək Təşkilatı burada Nazirliklə layihə eləyirdi. Məni dəvət elədilər, intervyudan keçdim. Onda da ilə intervyuda azad müəllim var idi. Bir ilk intervyuda dedi ki, mən sizi artıq seçirəm də. Çünki siz hazır insansınız, hələ təlimçi yetişdirəcəklər. Mən elə bir başa götürdülər. 3-4 il əvvəl hardasa və öz biznesinə başla proqramı var idi. Hı -hı. Abad layihəsi var, ailə biznesinə sanda dəstək. Bax onun ilk təlimlərini biz eləmişdik. Oradan sonra götürdülər, çox yaxşı və bunlarla davam elədik biz. Hmm. İndi təlimlərimiz olanda davam eləyirik. Hələ ki də olmur pandemiyadan sonra yavaş-yavaş olacaq. Və təlimlər bu şəkildə davam eləyir. Amma məsəl izləsən görürsən də Instagram-da, Facebook-da hardasa status adamı deyiləm, göstəriş adamı deyiləm. Hətta mənə sual verirlər ki, siz pulu hardan qazanırsınız? Mən pulardan qazanıram. Mən o, o şey yoxdur. BNX şirkətimiz var. Bu beynin inkişaf xəritəsi deməkdir. Biz şirkətlərin işçilərinin olan problemlərini araşdırırıq, planlayırıq və ondan təlim keçiririk. Tenderlərdə iştirak edirik, dövlət özəl şirkət əməkdaşları üçün və fərdi təlimlərimiz olur, fərdi şəkildə müxtəlif mövzularda. Marketing, idarəetmə, biznes və soft skills mövzularında işimiz budur. Amma mən heç vaxt bir dəfə işimiz danışmaqdır belə hə, deyə. Bunu bunu eləmiş şey, bunu eləmiş şey heç zaman bu şeyi demərəm. Hə. Çünki status beynində olan adam da eləməyəcək. Təlimçi harda təlim keçir özü? Harda təlim almışam? Tamam. Bu xaricdə olub və Azərbaycan da olub. İndi yaranıb TOT training of trainers üçün, təlimçilər üçün təlim. Əvvəllər yox idi bu şey və təlimçi dediyimiz insan da bir ixtisas olaraq, bir fən olaraq, bir peşə olaraq yoxdu belə bir şey. Müəllim də də sadəcə adı dəyişib. Yəni buna mentor deyirik koç təlimçilər, kim nə deyirsə desin, müəyyən bir sahədə biliklərini bölüşən insana təlimçi deyillər. Məsələ budur, belə. Azərbaycanda bunu çox istəyirəm ki, bir statusu olsun, nazirlik tərəfindən tanınsın və burada müraciət eləyəsən belə. Və çox istəyirəm ki, şəffaf olsun. Belə. Bax, ə, təlimçinin olmazlarını soruşmaq istəyirəm səndən. Bu nədir də? Ə, onun yadına gəlir bu yaxında Tural Yusifov Ə çox məşhur bir dənə xəbər çıxdı ki, o avtomobilini hava limanında sarı və ağ, bilmədən, hə, səf saxlamışdı, saxlamışdı avtomobili. Hansı ki illərdir ki Tural Yusifov bu ağt avtomobillər haqqında qayda qalmaq haqqında danışır. Əslində ə, sonradan araşdırıldı ki, orada saxlamaq olmaz deyə bir qayda yoxdur. Yəni amma hər halda bütün internet paylaşdı ki, onu Tural Yusifov avtomobilini səfirdə park elib də. Bu o deməy idi ki, mən, mən demirəm onu. Bunun kütlə deyirdi. Bu demədi ki, Turalın bir e, yaratdığı obraz var idi. Tural bir aparıcı idi və avtomobil yol hərəkət qaydaları ilə bağlı təlimlər keçən bir avto aparıcı olub o. Sən təlimçisən. Bax təlimçinin olmazları sözü ora hara gətirəm. Olmazları nələrdir? Yəni sən nə edəmaməlisən ki? Käçə. Eee, bu cəmiyyət bu hala gətirməsin. Bax bu sənə nə limitlər qoyur. Bir cümlə deyim, sonra sual verim. Deyirəm ki, kütlə intellektual olmur heç vaxt bizim intellektual ola bilməyəcəyimiz bir məqam deyim. Məsələn, sənin mənim <coughs> gözümüzün qarşısında bayrağımızı atsalar yerə, reaksiya verirsən də, hə? Təbii. Odum ayaqlayır da, da bayraq. Təbii. Amma faktiki olaraq mahiyyəti nədir? Niyə biz onu eləyirik? Əslında o, o bir parçadır, nədirsə də üstünə rəng çəkirsən və bayraq çevir. Çünki beynimizdə bir ideologiya var. Onun uğrunda aparılmış mübarizə var. Həmin ideologiya bizi o an üçün məntiq başqa bir şey deyir, amma bizi duyğusal olaraq hərəkət elətdirir və biz onu döyədə bilərik, imkan olsa öldürə bilərik və s. çünki sən onu tapdalayırsan. Məna nə olacaqsan 100% hər halda. 100% belə sərt formada məna olacaq. Söyüş söyəcəksən və s. Amma heç bir məntiq əsası yoxdur da, dünyada heç bir bayrağın real olaraq mənası yoxdur. Parça götürüb üstünə bu rəngi çəkəcək olacaq bizim bayrağımız da avtomatik olaraq. Amma duyğusal olaraq bir emosional olaraq bir bağlılığımız var. Bu baxımdan kütlə heç vaxt intellektual olmur. İntelekt artıq orada eşə düşmür. Orada IQ işləmir. Sən onu fikirləşmirsən. Sən birbaşa di gedirsən onun üzərinə. Və qınaq məsələsi, mühakimə məsələsi də budur. Bayaq deyirdinə İllərlə hansısa sahədə bu budur, bu budur araşdırmı aparıb bunu deyən insanın bir şeyini gözləyirlər ki, deyən kimi vuraq ordan. Və həmin detallıdır. Bu bəlkə səndə də belədir. Həmdə belədir bu şey. Məsələn mən Qaraqabax keçən dəfə futbol oynayanda Ramin Şeydavı tənqid eləmişdim. Əsəbləşirdim oyuna baxanda ki, oynaya bilmirsən, gol vura bilmirsən. Amma mən onun yerində deyiləm də. Mən tənqid eləmişəm, M mühakimə etmirdim. Dirdim niyə bu belələsə yaxşı olar, belələsə bu olar. Həmin situasiyada da bu işə düşür və heç kim baxmır. Orda işarə var idi yoxsa yox. Bəlkə o bilərəkdən eləyib, bəlkə çəkilişdir, bəlkə tamamilə başqa bir şeydir. Görünütü var, və salam, əsas var. Vur getsin, linclənsin. Xəbər saytları necə klikbaytlar eləmirlər onun kimi. Məsələn, keçən dəfə bir bloqer var. Bunu deyim təlimçiyə gəlirəm. <gülüyor> <gülüyor> Vlog çəkib, story atıb şəhidlərdən. Yazıb ki, şəhidimiz gəldi, tam versiyaya baxmaq üçün YouTube-a keçid edin onu screen elib 60 am storya demişəm ki belə də yox da və məni nə qədər adam, adam YouTube-una izləyici qazandı. İzləyici yığır və nə qədər adam buna bu adam xalqımızın inkişafı üçün çalışır və sair və sair deyir. Qıraxdan baxsan ki görmürsən o clickbaitdir də. Məsələ bax budur. Heç bir insan xalqın inkişafı üçün çalışmır, birinci özü üçün çalışır. Sonra yavaş-yavaş təsir göstərməyə başlayır. Təlim situasiyasında Hı -hı. da belə bir şey var. Olmazsa olmaz qarşıdakı insana əzməməlisən. Qarşındakı insan öyrənirdən əsə ona əzə bilmərsən. Olmazsa olmazındır. Egoist və e e bir də egatist yanaşma var. Yəni mənəm, mənəm, məndən yoxdur. Dünya mən mərkəzində. Mən dünya mərkəzindəyəm, dünya məm ətrafındadır. Bu yanaşma olmazdır. Eləyə bilmərsən bunu. Elə bilirsən, ciddi qəbul et. Amasında hamımız egoistdik. Amma hamımız egoistdik, ha. Hə. Bax, bax da İncili görürsən. Məsəl üçün ə, Deyəsən ki, kimdən xoşum gəlmir, deyir. Egoist adamlardan xoşum gəlmir, amma ego latınca da xoşun, mən deməkdir, mənlik şuurudur. Mən egoist adamlardan xoşum gəlmir deməyim artıq Hı. o mən sözünü işlədirsənsə egodur. Və bir növ hörmətsizlik etməməlisən. Amma mən o senzura qoymuram bu şeylərdə və ifadə edirəm. Mənim üçün ən çox auditoriyada ziddiyyətin, mübahisələrin, polemikaların yaranmasıdır həçsiz dərəcədə sevirəm. Hı -hı. Mənə dayan. Mən bunun üçün ıı, şərait yaradıram. Şərait yaradırsam, bunun üçün taktikə hərəkətlər eləyirəm so. bəli. Mən sözü mənə dayanıb kimsə axıra qədər dinləməsin. Çünki insanın bir şey dinləmə funksiyası 44 dəqiqədir maksimum beynində. Ondan o tərəfə dinləməyəcək. Danışsın məndən. Etiraz eləsin, belə şikayət eləsin. Mən neqativlərlə çalışıram. Bir dəfə dram teatrında elmi konfrans idi. Mən insan beynindən danışırdım. Ə ondan sonra bitdi. Daha sonra həmin yerdə başqa bir konfrans elədik. Konfransda bir xanım durdu və dedi ki: "Orxan bəy, neqativlər idarə olmasından danışırsınız. Sizə bir sual verim. Sizə sizi alçaldacaq sual versəm, mənə cavabınız nə olar?" Zalda 580 adam var. Beynində desən ki, saxta və başvı yolaram da, amma orada o cavabı verə bilmirsən. Amma təhqir yönümlüdü də. Dedim, mən sizi yüksəldəcək elə bir cavab verərəm ki, məndən eyni zirvədə dayanaşsınız. Bax, cavabın özü daha ağırdır əslində. Amma Ə, mən səni pislətmədim ki, sadəcə cavab vermiş oldum da, belə bir şey. İndi təlimçinin olması olmazları bunlar hmm. olur. Yəni kütləyə işləmək deyil, insanların fikrinə hörmət elleyərək onlarla müz müzakirələr aparmalısan, hmm. belə. Ə, podcastları mən də dinləyirəm, mən həm dünyada, həm intervyu lara baxıram və baxdığım intervyulardan da rus intervyuları daha çox diqqətimi cəlb eləyir. Əlbə bu yaxında məs interviewla bağlı bir filmə baxdım. Eee interview, interview with God. Eee Interview with God. Allahla interview. Belə bir film idi. Baxmamısan? Yox, baxmamışam. Gəlsən, xoşun gəlib. Çox maraqlı dialoqlar var orada. Məsləhət görürəm ki, baxasan. Ə, mən o filmə baxmağımın səbəbi, bax o görüntü idi. Mən baxdım ki, film ancaq bu bundan ibarətdir. Və orada bir insanın Allah'a verdiyi suallar var o jurnalist olur, belə bir çox maraqlıdır. Çox spoiler vermək istəmirəm, kimsə istəsə baxa bilər. Allahla müsahibə belədir belə filmin adı. Azərbaycan dilində. Bunu həm də bizim podkasta görə baxdım. Sözün doğrusu ki, yəni bir insan bir var insandan söhbət edir. İnsan üçün suallar hazırlayır. Bir də var, insan onu yaradan suallar hazırlayır. Çox-çox maraqlı film idi. Nə görə filmə gətirən mövzunu? Mən bilirəm ki, sən çox kitablar oxuyursan. Amma bilmirəm çox ki filmlər izləyirsən yoxsa yox? İzləyirəm. Filmlər izləyirsən, nələrə baxırsan? Ə, birinci mən kateqoriyalara bölürəm həmişə. Ə, birinci kateqoriya ən kate son baxdığını deyə bilərsən məsəl hə, üçün. Birinci kateqoriya psixoloji və elmi filmlər əsas olur. Ən son ə, sonuncu baxdığın film Spy olub. 3-cü dəfə artıq baxmışam Netflix-də. Hı -hı. Mini serialdır, baxmısan ona? Baxmamışam. Ə, Alan Cohen-lə danışır, ə, hansı ki İsrailin kəşfiyyatçısıdır. Necə sızdırılır Suriyanın içərisinə, hətta orada nazir, müdafiə naziri olmaq səviyyəsinə qədər gedir, amma sonunda tutulur. Onun həyat tərzi çox möhtəşəmdir. Necə o təsir göstərə Bu, real bilir. Hekayə. Real həm hə real hekayələr üzərindən çox xoşlayıram və dünən də artıq 28-ci dəfə 127 saat filminə baxmışam. Baxmısan? Baxmışam, baxmışam. Çox ağır filmdir o. Niyə baxıram hər 28 dəfə? 28-ci dəfə. Yəni film Baxım Ha, hə, filmə hər dəfə baxanda deyirəm ki, Mambronyə fikir verməmişəm. O qədər ləzzət eləyir həvəsindən. Adamın. Həski filməsində biraz monoton kadrlardan ibarət idi, hə, amma hə. Ə, məsələn dünən də kanyonlara getmişdik tutaq ki, ismi Namazgah müdri istiqamətində İsmailo da kanyonlar o film yadıma düşürdü həmin ərazilər. Adamın həvəsi, dayanıqlığı, psixoloji gücü təsir göstərir. Kitablar isə ə... filmə baxmağı tövsiyə edirəm yəri gəlmiş kənamı. Məntəşin Möhtəşəm filmdə insan sağ qalmaq üçün nələr edərmiş. Hə. Amma ən mənasız film mənim üçün Into the Wild filmidir. Bir adam niyə Harvardda qəbul olub, odur. Niy niyə belə bir şey eləsə? Olmuş hadisədir hə. o. Hə. Bu da reallıq. Amma hadisədə. mənim üçün mənasızdır. Heç bir şey eləməmisənsə, amma belə bir şey bir növ belə də ölümə türkələr demiş tetikləyən bir şeydir ki, yəni budur da mənasızdır hər şey belə. Kitablara gələndə isə psixoloji elmi kitablar akademik kitablara daha çox önəm verirəm. Bir də araşdırma yönümlü kitablara, daha çox məqalələr oxuyub podkast dinləyirəm. Motivasiya kitabları var. Hansı ki, bax linçlirlər e, məni. Hmm. Hər dəfə ora toxunurlar ki, adam motivatordur. Amma mən deyiləm axı. Yəni mən heç kimə indiyənə qədər qalx bu hərəkət elə, bu elə sən güclüsən deməmişəm uğurun 7 sirri, 8 qaydası. Boş söhbətdir. Mən deyirəm ki, xarakterinə uyğun sistem qur. Düşünə bilmirsənsə, istəsən 190 qayda olsun, fərqi yoxdur. Deyil Carnegie-nin Dostları necə qazanmalı kitabı var, məsələn. E, sonra Joseph Murphy-nin şuraltının gücü kitabı var. David Eagleman-ın beyin kitabını oxuyandan sonra o Joseph Murphy-nin şuraltı kitabında baxırsan ki, boş söz yığınıdır içində, heç, heç bir şey yoxdur. Özünə inan, yaxşı olacaq, hər şey güclüdür və s. çünki Eagleman araşdırma qoyur ora. Bu sadəcə söz yığır ora. Amma ə, müxtəlif sahələrdə olan kitablar oxuyuram. Tibblə bağlı, məsələn, əşyanın təbiəti kitabı var. Çox əla kitabdır. Əşyaların həyatımıza olan təsirindən danışır. Əşyaları necə dəyərləndiririk. Ə, və iqtisadiyyatla bağlı kitab ola bilər. Siyasətlə bağlı kitablar. Makiavelli'nin romanlar ra oxumursan. Romanları çox xoşlamıram, yalan deməyim. Orhan Pamuk'un Mənim adım Qırmızı kitabını yarıya qədər oxuyandan sonra başa düşdüm ki, mənnilik deyil bu. Çünki kitabın bir 200 vərəqi qızla oğlanın o oğlan belə tinlən qıza baxır, qız ona baxır, bu belə-belə gedir də. Sevmirəm. Amma bu demək deyil la, bunu oxuyan adam baş xarabdır. Sadəcə mənim sahəm deyil. Başa düşdüm. Hı. Mən daha çox bu bu şeyləri öyrənirəm və bunların hamısını ümumiləşdirib hər yerdə çox yaxşı istifadə eləyə bilərəm. Məsəl üçün keçən dəfə yeni bir informasiya öyrənmişdim ki, akademiyasan, demə? Bax bu qədər fəlsəfə oxuyuram da, Akademiya sən demə Platonun dövründə, Platonu Yunanıstan da sıxırlar. Bu da məcbur Siciliyə gedir, İtaliyaya ki, orada yerlər açsın. Açdığı məktəblərin adı Akademiya imiş. Ad ordan gəlirmiş. Mən bir akademiyada olan rektorla söhbət edəndə bunu orada dedim. Rektor mənaqlı oldu ki, ay bilmirdim mən bunu. Belə bir şey. Və ya xuda Erasmus proqramı var. Hmm. Ə, tələbələr gedir mübadilə proqramı. Erasmus Yunanıstan da din xadimi olub. Sonra adam düşünür ki, dünya elmini Yunanıstanına gətirməliyəm. Gedir hər yeri gəzir və onları gətirir ora. Erasmus indi burdan gəlib. Kənarı informasiyadır, mənasız görünür amma lazım olanda çox yaxşı istifadə edirsən. Bax, marketoloq təlimçi olanda belə olur da. Marketoloq təlimçi olanda mən təlimçi olaraq səni çox bəyənirəm. O da niyə bəyənirəm? Birincisi iki əsas sütun var. Birincisi sənin storytellingdir, yəni bu hekayələr danışa-danışa o Platondan, e, proqramdan və s. bu hekayələri də akademiyadan və s. bu hekayələr sənin bütün söhbəti və mən deyərdim bir xüsusi rəng qatır. İkincisi rəqəmlərdir. Bax, araşdıranda da sənin yazmısan ki, 519 kitab oxuduğunu açıqlamısan. Ciddi rəqəmdir. E, 7 illik karyera və 500 təlim. Yəni bütün paylaşımlarında və göstəriş adamı değilsən. Yəni bunu göstərməyi sevmirsən, amma Marketolog olduğum bilinir. Rəqəmləri sata bilirsən ki. Yəni mən bu sözü deyirəmsə, elementarsan mə. Mən oxuyanda ki Orxan Şahpas 519 kitab oxuyub. Bunu sən açıqlayırsan da bizə. Tam açıqdı, səmimi danışdı. Bəlkə də bu 519 deyil, bəlkə daha çoxdur və bəlkə daha azdır. Amma sən mənə rəqəm verəndə artıq məni ofusunluyursan. Data. Bəli, sən mənə data və mən, mən deyirəm ki Orxan 519 kitab oxuyubsa, ağıllıdır və məndən çox bilib. <coughs> bu biləsən hardan gəlir? Bəli. Bu iki bacarıq həm təlimçə marketoloq olaraq çox yaxşı bacarıqlardır. Mən bu fikri birinci deməliyəm. Amma həm də ə, bu rəqəmlərin düzgün olmağına inan inanmaq ə, məsələsi var da. Yəni insan inanmaya da bilər. Tol ki mən inanmadım. Amma sən bunu mənə o rəqəmlərlə sata bilirsən. Əla. İki əsas məsələni burada deyirəm. Bir dənə sir deyim də sir kimi mənə aid olan. Bu marketinqin yox neyromarketinqin işidir. Neyroloqiya ilə marketinqi birləşdirirlər. Hətta duyğuların idarə edilməsi ilə bağlı bir təlim də var. Müştərinin duyğularına necə təsir göstərə bilərsən. Gül satırıq. Gül salonumuz var. Müştəri içəri girir. Soruşur ki, gül buketləri necədir? <laughs> deyirəm 60 manata, 90 manata və 110 manata buketlər var. Beynində pomidor, xiyar satırmış kimi bir görüntü yaranır. 60 manata, 90 manata və 110 manata. 110 manata. Bir də, də var deyirəm ki, ə, kimin üçün nəzərdə tutursuz? Deyir ki, anam üçün almaq istəyirəm. Cavab olaraq deyirəm ki, bizdə de gözəlləriniz üçün nəzərdə tutulan üç növ gül buketi var. 60 manat, 90 və 110. Mən anam üçün 60 manata nəzərdə tutulan buketi alıram. Anama alıram. Ana obrazı var, duyğusunu idarə etmiş oluram. Buket bukettidə. Sevgili desə, sevgiliyə özəl olacaq. Bacısı yəni, desə, Yəni ad qoysam o olacaq. Haysa adı olur. qoyan sensən. Hə. Ə, Amma burada aldatmaqla satmaq arasında bir dənə fərq nə var? Yalan danışdınsa və satdığın şey keyfiyyətli deyilsə, sən onu aldatmış olursan. Saxtakarlıq eləyirsən. Satdığın şey keyfiyyətli olmalıdır. Amma keyfiyyətli şeyi necə satma bacarığını formalaşdırmalısan? Məsələ Yə budur. Sualı bura gətirirəm. Sənin hə. satdığın rəqəmlər, sənin satdığın bu hisslər, bu fikirlər saxta deyil. Mən onu hiss edirəm. Aha. Amma sual verirəm, saxtadır? Gəlirəm indim o məsələyə. Rəqəmlərin ə, məsələsi neuromarketingdədir. Biri var, mən dayamadan deyirəm ki, bu problem var, bu var, bu var, bu var. Bir də var deyirəm ki, dörd əsas problem var. Hamının beyni dördə yönələcək. Mən yana, bütün bəli. problemi dördün bəli. içərisində fokuslayacam. E, kitablar rəqəmlərə önəm verməyin burdan irəli gəlir. Və ə, rəqəmləri ən çox xoşladığım bir şey odur ki, məsəl üçün uşaqda dedilər ki 7 rəqəm rəqəmi müqəddəs rəqəmdir. Bəli. E, İnanırsan ona? Yox, yox. Əvvəl inanırdım. Amma necə bu sahələrdə olan biri kimi Rəqəm e, elmi var hətta səf. Numerologiya. Numerologiya, Hı. bəli. Şirinə də bu barədə. Mücərrəd şeylər çox da mənim ciddi aldığım şeylər deyil. Maddi şeylər, araşdırılması mümkün olan şeylər mənə maraqlıdır. Bürklərlə bağlı bu arada elədim bir dənə taktikadan danışasam çox maraqlı olardı. İstənilən adamı qəşəng danışdırmaq olur da. Büdcə oxunan kimi. Hə, gələcəyim o məsələ. Orda bir tamam. kiçik taktika var. Rəqəmləri deməkdə məqsədim həm realistik yanaşıram. Hə. Həm də iki tərəfli Bir tərəf. Çünki bilirəm ki, mən insan danışanda o başa düşəcək ki, mən o kitabları oxumuşam. Çünki danışmağa başlayanda saxlamasa daya bilmirəm də. O var. Çox informasiyamız, istirəm bölüşüm. Bu var, bu zaten bunu göstərir. Mm -hmm. İkinci tərəf isə qı qıcıqlansın. Hətta qıcıqlanan çox olub. E ego-su oradan görsənir, bunu qeyd eləyir. Mən indiyənə qədər bu ana qədər 5472 olmalı səhifələrinə təlim keçmişəm 7 ildə. Mənim el olurdu ki, gündə yeni başlayanda 10-12 təlim keçirdim. Onda On mən bayaq 500 dedim, səhv eləmişəm. 5000 plus, hə. 5000 plus var. 10-12 təlim keçirdim və hər gün bu davam eləyirdi. Pulsuz hamısını da. Çünki özümü tanıtmalı idim axı, keçməli idim, həm də təcrübə topluyordum. Bu anlar var. Məsələn, bu detallar var da və mən bunu dayanmadan artırıram. Ə və rəqəmləri ilə mənim də məqsədim bax o iki tərəfdə. Go qıcıqlansın, bir tərəf qıcıqlanır, bir tərəf düşünür. Görsən səni düşündürüb. O qıcıqlanan adam düşünmür, deyir göplüyür. Bir yerə qədər deyəcək. Haradansa qarşılaşana qədər. Sözüçün o suallar verəcək və mən ona cavab verə biləcəm. Məsələ bax budur. Uşaqlar nəsə bir sualınız var? Öncərlərlə də bağlı bir dənə məsələni deyim, deyil? Mən sualımı bir dənə qalıb okey. Yekunlaşdırırıq da deyəsən yavaş-yavaş. Aha. Hə. Mən elə birdən indi başlamışam. Hmm. <laughs> Bürclər məsələsində tutaq ki, belə Hansı bürcdənsən? Balıq. Tamam. Ə, belə bir detal var. Ən çox xanımlar da daha çox istifadə olunur. Şirkət rəhbəri ilə görüşürük. Mən bilmirəm bürcü nədir. Hmm. Və mən iki nəsə ortaya bir şey atıram. Məsələn deyirəm ki, xanım, danışığınızdan hiss olunur ki, ya aslan bürcüsüz, ya əqrəb. Bilmirəm elədir yoxsa yox deyir ki, əksər hallarda o, o, olursa, okey, tamam. O, olmursa, əgər o deyilsə, deyir ki, məsəl üçün yox, xərçəng bürcü. Deyirəm, bax bayaq beynimdə deyəcəydim də. Bu bürclər özləri adamı daha yaxşı tanıyır. Hə görən kimi tuturlar ki, bu adam necəb görəsən bilir yoxsa yox deyir. Mücərrəd elmi olsa da hələ də işləyir. Deyir, ha hə, bax gör necə düz deyirsiz. Eyni cümləni balıq bürcünə olan adamada deyirəm, xərçəng bürcünə olanada, qoç bürcünə olanada. Mənimlə onun arasında bürc kommunikasiyası yaradır. Mənim belə bir düşüncə tərzim var. Bir şeyi qəbul eləmirsənsə, o şey sənin əlində kommunikasiya aləti olmalıdır. Hı -hı. İnkar aləti yox. Ola bilər mənim inancım fərqlidir, amma qarşıdakı inancı insana əzməməliyəm, amma onu qəbul eləməliyəm. Onun qəbul elədim şeylə mənim üçün alətdir, kommunikasiya Hı -hı. aləti. Mən ondan danışa bilim deyə. Balıqlar biraz həssas olur, yəni. Duyğusal olublar, hə. Duyğusal <laughs> <laughs> olurlar. Hə. <laughs> Çox maraqlıdır. Bu da, da çox üzr istəyirəm. Məsələn, bürkləri araşdıranda sosial psixologiyada availability heuristic deyə bir şey var, sərfəli evristika. Hı -hı. Bir insan dediyi fikrin arxasında kütlələrin dayandığını bilirsə, o fikrin doğru olduğu qənaətinə gəlir. Hı -hı. Məsələn, indiki cəvanlar pozulublar. Fikrinin arxasında 10 minlərlə yaşlı insan varsa, bu doğrudur deməkdir. Və yaxud qadın maşın süra bilmək. Şəxsən bax mən belə bir e, linç edilə biləsi fikir deyə bilərəm. <coughs> mən indiki yaşlılar da pozulublar. Hı -hı. <laughs> Məsələ budur. Və ortada bir on birləşdirəcək bir körpü sistem yoxdur. Məsələ budur. Bayaq elə mən o status paylaşanda o zorlanan qızla bağlı yaşlı bir insan idi, müəllim idi profil və kostümlü da idi. Cavab olaraq yazmışdı ki, yəqin 50-50yə razılaşıb gediblər. Mən də yazmışdım əsl ağsaq qal rəyi. <laughs> Belə. Ha, hə, sualın nə idi? Sualım yoxdur, Orxan. Hə? Sənə çox sağol demək istəyirəm. Ə e, çox sağ ol. Ona görə demək istəyirəm ki, biz eyni cəmiyyətdə yaşayırıq, eyni dildə danışırıq və çox səmimi idin. Çox sağ ol Azər, təşəkkür edirəm məndə. Əla söhbət oldu məncə. Bir şey də var, bilmirəm, on, demim onu, yoxsa de, de. <laughs> e, də həmiş, həmiş, <laughs> ki, bitəndə, son, ə binən də hekayə anlatdırıb. Həmişə elə bir ki, podkast bitəndə elə bir ki, son saniyələr və dəqiqələr tam olaraq qonağındır. Yəni hə. nə istəsən də. <laughs> Bu gün bir dənə də psixiatrin yanına bir xəstə gətirlər, olmuş hadisədir. Xəstə deyir ki, mən ölüyəm. Ölü kimi adam özünü qəbul eləyir. E, Psixiatr da barmağının ucunu deşir, qan gəlir. De birinci sual verir ki, ölüsənsə, deməli sənin bədənində qan yoxdur. O da deyir, hə. Barmağını deşir, qan gəlir. E, deyir ki, bəs ölüsənsə, sənin bədənindən necə qan gəlir? Xəstə belə baxır ki, ayda ölülərdən də qan gəlirmiş. Məsələ budur. İnsanın beyinində dərin qəlipləşmiş bir o e, bəcləşmiş bir material varsa, mücərrəd materialda, o qəlib düşüncə, mental düşüncə tərzi varsa, onu biraz dağıtmaq çox çətindir. Amma yavaş-yavaş onu düşünürəm ki, bizlərin sayəsində dağıdıb insanların daha akademik, daha geniş düşünməsinə şərait yaradacağıq ki, ə, ən azından bir-birimizi bir-birimizə nifrət eləyəndə də süünə olmasın, sevəndə də süünə olmasın və bir-birimizə müzakirə eləyək ki, bizə, cəmiyyətə dövlətə və dünyada bizim daha yaxşı səviyyələrə gəlməmizə xidmət eləsin. Belə çox sağ olun, təşəkkür. Çox sağ ol. Bu işdən sonra, doğrudan da işdən sonra, özün bilirsən ki, axşam da işdən sonra bizim Orxan Şahpaslı ilə söhbətimiz idi. İzləyənləri, bura qədər izləyənlərə də biz çox sağ ol. Sağ olun, edirik. çox sağ ol.